Bugün qonaqlarıma, ay Namiq bəy, sizə... Əlimiz qolumuz var olsun. Gəl, gəl yaxından göstər. Amma ilk dəfədir mən bunu hazırlayıram. İcazənizi... İcazə verəcəm bir daha. Bu çaylardan, abi bunun da dərdi çaydı da. Çay, çay, çay. Çay nəsini çox gözəl. Bak, elə bak, kolay kolay demem ha. Bayıldım. Mühteşem, qonaqlarımızı bəyədik. Mən də deyirəm, Elşad niyə getmək istəmir buradan? Getməncə. Niyə gitsin, yağla balla bakıyoruz ona. Bugün, deməli, üç bacı dolması hazırlayıram. Görüm Elnarə xanım bəyənəcəkmi? Çünki o deyir ki, bütün yeməkləri özüm pişirirəm, nə bilim, nə. Mən də ilk dəfədir ki, bunu edirəm. Bilmirəm, sən Allah, mənə mız qoymuyun. İndi deyəcəksiniz ki, ay, bunu belə elədi. Ay, ağzını, badımcanların ağzını yaxşı qapatmadı. Lütfən, yəni, hər halda mən cəhd edirəm. Həftənin 7 günü işləyirəm. Nəzərə alın. Düz deyil. Çox düz. Mən sizə deyirdim ki, Xoşqədəm xanım, sizin veriliş çox baxımlıdır. Bütün dünyadan izləyirlər. Bayaqları o... Təzə qonaq gələndə yadınızda əlcəklərlə gəldizə boks elementlərini göstərdiniz. Özünüzdə dediniz ki, bir görək. Mən də lafa tuturdum səki. Deyim ki, çünki mən o vaxtı məşq eləmişim. Gündəm oldu. İnandırım sizi ki, telefonum diyanmır mənim. Sən Allah, nə yazırlar? Bəyəniblər? Yazırlar ki, hə, bəyəniblər və eləsi də var ki, irad da bildirən olur. Dönəm, burada nə var ki, lapadı tutmuşur. Xoşqədəm xanım qonağını örməzsizliyə elədi. Nə örməzsizliyi var ki orada? Həqiq deyirsiniz. Elə də yazan vardı. Yəni, elə də yazan var. Elə də yazan vardı. Mən dönəm, nə örməzsizdir ki, boks əlcəkdir. Mən də o vaxtı məşq eləmişəm deyəni, lapa tutdum ki. Siz boksla məşğul olmuşsunuz. Mən karatayla məşğul olmuşam. Elə yazılanlara fikir verməyin. Əsas mənim bura gələn qonaqlarım ki var. Mən onları o qədər gözəl qarşılamağa çalışıram, çünki bura bizim evimizdir. İstəyirəm ki, hamınız bu evdən razı gedəsiniz. Düz deyir, yazılanlara fikir verir, pahalılardır. Biz sizdən çox razıyıq, Allah sizdən razı olsun. Çox sağ olun. Allah sizi var eləsin. Sizin bu qədər duyğusal olmağınızı da mən burada kəşf elədim ki, sözlə, musiqi ilə nə qədər duyğusallanırsınız. Cabir bəy ilə siz məni ağlatmışsınız, öldürəcəm sizi. Bak, öldürəcəm. Dolma möhtə, görək bəyənəcəkmi qonaqlarımı dolma? Hələ Elnarə xanım yeni gəlib, hələ Elnarə xanım birazdan. Ağlatacaq, sən Allah, məni ağlatmayın, imkan verin də, bəs öldürün. Çünki Elnarə xanımın səs ahəngi də qeyri-adidir. Özü kimi səsi də qeyri-adidir, fitri istedadlı, maşallah olsun. Maşallah, maşallah. Əyləşin, mən də gəlirəm, sizi çox mətbəxtdə saxlamaq istəmirəm.